Kürçay üzərindəki uçmuş su aşıran bəndlər bərpa edilib. Nəticədə çayda suyun səviyyəsi artıb. İnsanların üzləşə biləcəyi içməli və əkin su problemi aradan qaldırılıb. Kürçay üzərindəki su aşıran bəndlərin bərpası zamanı beton bloklardan qayadaşlarından istifadə edilib. Hər bəndin qarşısına eni 1 metrdən artıq olan əlavə beton bloklar qoyulub ki, bu da onun daha dayanıqlı olmasını təmin edir. Su aşıran bəndləri yenidən bərpa olunduqdan sonra çayda suyun səviyyəsinin artımı müşahidə olunur. Əldə etdiyimiz məlumata görə son bir neçə gündə çayda suyun səviyyəsi 2 metrdən artıq qalxıb. Nəticədə Kür çayı su aşıran bəndin üzərindən keçərək dənizə qovuşur. Bəndlərin bərpasından sonra əhalinin su problemi də aradan qaldırılıb. Həm sakinlərin içməli su ilə təminatı, həm də əkin sahələrinin suvarılması asanlaşıb. Yenə bərpa eləyiblər, put daşlar, yatlar töküblər. Müəyyən qədər saxlayıb, su da şirinləşib. İndi biraz yaxşıdır da, vəziyyətimiz yaxşılaşıb. Son illərdə Kür çayı hədsiz şorlaşdığına görə, hətta Kür çayının şorlaşmağı Sələno rayonuna qədər yeyib çıxmışdı. Hal-hazırda suumuz şirindir. Son vaxtlarda Kür çayının səviyyəsi qalxması nəticəsində bənd yarılmışdı. Yenidən bərpa elədilər. Qeyd edək ki, bir müddət əvvəl çayın şoranlaşmasının qarşısını almaq məqsədi ilə deltada su aşıran bəndlər vurulmuşdu. Lakin ötən ayın əvvəlində çayda suyun səviyyəsi 3 metrdən artıq qalxdığından hər iki bənd suyun təzyiqinə davam gətirməyərək uçmuşdu. Hətta dəniz suyu əks istiqamətə axaraq Mayaq kəndinə qədər irəlləmişdi. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Neftçala. Maska tezliklə, ictimaiyyətdə.